Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin sorğusu əsasında Müdafiə Nazirliyi Rusiya Sülh Məramlı Qüvvələrinin komandanlığına onların müvəqqəti olaraq yerləşdirildiyi, Azərbaycan ərazilərində faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ölkəmizin aidiyyəti qurumlarının mütəxəssislərinin həmin ərazilərə göndərilməsi barədə müraciət edib. Nazirlikdən bildirilib ki, 2022-ci il 3 dekabr tarixində saat 11:00 radələrində Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Azərbaycan Respublikası İqtisadiyyat Nazirliyi yanında Əmlak Məsələləri Dövlət Xidməti və Azərgöl Qapalı Səhmdar Cəmiyyətinin əməkdaşları əraziyə keçid üçün Xankəndi ilə Şuşa şəhəri arasındakı Rusiya Sülh Məramlı Qüvvələrinin nəzarət məntəqəsinə yaxınlaşıblar. Xankəndi-Qorus avtomobil yolunun Şuşadaşaltı yol ayrıcında bağlanması ilə bağlı məlumatlar yayılıb. Bildirilir ki, Xankəndindən Ermənistana kilometrlərlə tıxac yaranıb. Hazırda Rusiya Sülh Məramlı Qüvvələrinin müvəqqəti yerləşdirildiyi ərazilərimizdə faydalı qazıntıların qanunsuz istismarı və bundan əmələ gələn ekoloji fəsadların araşdırılması və monitoringi məqsədi ilə ekspertlərdən ibarət qrupun həmin ərazilərdə fəaliyyət göstərməsi Sülh Məramlı Qüvvələrin komandanlığı ilə müzakirə olunur. Danışıqların yekunları barədə ictimaiyyətə məlumat veriləcək.